Herkəsə salam, hər vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Bugün mən sizə Məhəmmədlidə Uğur Şopa yaxın 3 sot yarımın içərisində 4 otaqlı bir mərtəbəli həyət evini sizə təqdim edəcəm. Evin sənəti torpağın kupçasıdır, evə də kupça etmək mümkündür, ipotekaya da yararlıdır, suyu, qazı, işığı daimidir, işleyiş sistemi də bu evdə kombidir, 10 daş kürsü də tikilmişdir, həyətinə yəni 3-4 maşın girər. Gördüğünüz gibi həyəti bu cürdür. 4 otaqdan ibarətdir. Yaxınlığında məktəb, bağça, marşrut, aptek, araz market, hər şey var yəni. Yolla arası 1 dəqiqəlikdir. Keçir evin içərisinə. Koridor dairəvi şəkildə qoşadaşdan tikilmişdir. Evin qiyməti 85.000 manatdır. Real alıcıma endirim olunacaqdır. Sağda geniş bir mətbəx yerləşir. 135 kvadrat metrdən ibarətdir. Böyük bir mətbəxi var. Qapıları xontadı gördüyünüz üçün belə. Sağda bir yataq otağı yerləşir. Solda evin zalıdır. Çox gözəl bir evdir. Keyfiyyətli tikilmişdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub və başda sağ tərəfdə bir yataq otağıdır. Ölçüsü normaldır maşallah. Yəni ki, böyük otaqdır, geniş. Və ikinci yataq otağıdır bu cür. Sanitar qovşağı evin içərisində yerləşir. İstif oldu. Təcili satılır, real alıcıma endirim olunacaqdır. Koridoru bu cürdür, spotlar quraşdırılıb. Yəni, keyfiyyətli evdir, almağa dəyər. Başqa evlərdən biraz bu fərqlənir, keyfiyyətinə görə. Təcili satılır. Kanalıma abunə olub, videolarımı bəyənməyi unutmayın. Mərkəzi kanalizasiya sistemi var, dövlətindir, şambu deyil. Yola da çox yaxındır. 217 nömrəli marşrut keçir yaxınlığında. Həm kanalizasiya, həm kupçası, həm həyəti geniş. 4 otaq, kvadratı böyük ev istəyirsinizsə, bu evi almağa tələsin. Çünki çox təcili satılır və qalan ev deyil. Təcili satılacaq bura yəni. Gördüyünüz kimi həyət bu cürdür və belə görünüşə sahibdir. Təcili satılır. Kanalıma abunə olub, videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Əlavə məlumat üçün nömrələrimizə zəng vura bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyinizə görə.